Prezident də ölkə başçısı da son sözünü dedi ki, artıq bu məmurlara son sözünü dedi və hesab edirəm ki, haberler olsa onlar prezidentin qarşı oturmazlar, istifalarını verərlər. Artıq qırmızı cizgini keçdi. O çıxış onu deyirdi ki, onlar artıq qırmızı cizgini keçib, onlardan artıq işləmək, çalışmaq mümkün deyil. Və sonda da bir misal deyim, bu Hindistanda bir qurt var, o girir Hind qozunun kövrək vaxtı, Hind qozunun içinə və o ləpəni yeyir, şişir. Başı qaçır ləpəni yeməyə, o yeməyə başı qaçdığı müddətdə də qozun qabıqları bərkiyir, o Hind qozunun qabıqları bərkiyir və o qurt da onun ləpəsini yeyir, şişir və ləpə qutanda istəyir eşiyə çıxsın, bayra çıxsın. Və ayılır ki, o Hind qozunun qabıqları bərkiyib, deşik balaca, bu da yoğunluyub. Ha çalışır, nə deşiyi genişləndirəmir, nə də özü çıxa bilmir. Axırda yediyinin hamısını qaytarır, necə gəlmişsə elə də çıxır. Bir gün Azərbaycan o Hind qozudur. Bu məmurlar da bilməlidir ki, necə gəlmişsə elə də gedəcəklər. Yəni o yediklərini qaytarır, o gəldiyi deşikdən, hansı deşikdən, hansı formada girmişlərsə, o formada da buranı tərk edəcəklər. Ona görə nə özlərini incisinlər, nə də bu xalqı incisinlər. Təşəkkür edirəm.